Hər vaxtınız xeyir olsun dostlar. Deyirəm bu günü də gördük. Deməli bizə mesaj gəlib ki, insana avaralığa görə cərimə gəlib 20 manat. Təsəvvür edin. Dedin ki, indi yəqin ki, dələduzlardır. Ola bilər ki, bəlkə də xüsusi indi var da, o qədər dələduzluq halları var ki, indi kimsə istifadə eləyir bəzən insanların bilməməzliyindən, öz haqlarını bilməməzliyindən. Amma bizim deməli inzibati xətalar məcəlləsində avaralıq maddəsi var və insan, yəni təsəvvür edin, ailəli adamdır, uşağı da var. Rəsmən heç yerdə işdə deyil, amma hansısa sexdə çalışır və ona siz avaralığa görə, yəni indi mesajı siz ekranda görürsüz, 20 manat cərimə ödəməlisiniz. Bu təbirlə bugün nə qədər gənclər iş tapa bilmir, bugün nə qədər insanlar var ki, yəni çıxır deyir, evdə oturmaqdansa bütün günü ev oturduqca deyir, adamın üstünə gəlir ev. Çıxım biraz gəzim, eləyim, hava alım, biraz beynimdə fikirlərimi yerbəyer eləyim. Düzdür, min fikir bir borcu ödəmir, bir krediti ödəmir. Amma təsəvvür edin ki, insana hansı parametrlərinə görə bu cərimə gəlib? Və durduğu yerdə insanı günün gün orta çağı sən avarasan deyərək cərimə ödəməlisən. Adam onsuz da əgər bu avaradırsa, yaxşı, rəsmən tutaq ki, avaradır. Bu 20 manata hardan alsın? 20 manatı qazanmaq imkanı olsa insan avaralıq edərmi? Əvvəllər var idi, kimsə deyirdilər ki, filan kəs avaradır. Amma indi təsəvvür insan sabah bir gün deyirlər 40 yaşı olacaq, amma sən avarasan deyərək cərimə ödəməlisən. Absurddur, mən inanmaq belə istəmirəm, amma yenə də şərt